Hər bir salamlayıram, məhz abituriyentlər, xoş gördük sizləri. Bugün Canərlə birlikdə suallar izah edəcəyik, yəni ikinci cəhddə dəstək məqsədli. Bu suallar yəni blok imtahanında qarşınıza çıxa bilər, bunun bənzərləri. Həmişə düşən suallardandır və bu suallar bizim blok sınaq kitabımızdandır. Deməli, onun izahını verəcəyik. Və onda deyim ki, ikinci cəhd hazırlıqlarımız davam edir. Onlayn şəkildə qoşula bilərsiniz. Həm sınaq qrupumuz var, həm dəs qrupumuz var. Buyurub qoşula bilərsiniz, ikinci cəhd hazırlıqlarına nömrəni görürsünüz. İndi keçək sualların izahına. Birinci mən başlayaq, bir-bir izah edək. Deməli, bu sualda bizə həmişə düşən suallardandır, aktiv suallardandır. Yəni, kompleks ədəddə belə bir sual qarşınıza gələ bilər. Z kvadrat çıx 4. Biz o 4-ü belə yaza bilərik də, 4-i kvadrat kimi. Yəni, müsbət 4-ü yazırıq. Mənfi 4-i kvadrat kimi. Bu da bizə nəyi verəcək? Bu da bizə z minus, yəni 2 ifadənin kvadratlar fərqi z minus 2i, z plus 2i-ni versə, bölünsün, bu da z minus 2i. Burada nə oldu? Bununla bu ixtisar getdi, yerdə nə qaldı? Z plus 2i. Bizə də bunu bərabər vermişdi, 5 minus 10i. Onda z-i tapanda 5, bu da gedir bu yana, minus 12i. Artıq z-i tapdıq. İndi z-in r nə deməkdir? Həqiqi hissə. İm də nə deməkdir? Xəyali hissə. Z-in həqiqi hissəsi 5-dir, xəyali hissəsi mənfi 12-dir. Bu da neçə edir? Mənfi 7-dir. Bu şəkildə belə bir sadə sualdır, amma qarşınıza çıxa bilər bu loqda. İstəyirsən sən ikini, sən izah elə. Əvvəlcə salamlayıram hər birinizi. Deməli, belə bir limit sualı var. Deyir, limit x yaxınlaşanda 3-ə həmin bu ifadəni verib. Bunu iki cür əldə eləmək olar. Yəni, birinci hamının bildiyi qayda ilə. Məsələn, 3-ü yaparıb yerinə qoyuram. Nə olur? 9 çıx 9 bölünsün. 1 çıx 1. Yəni, 0 böl 0 alınır. Biz də bilirik ki, limitdə 0 böl 0 alınırsa, Lapital qaydasını tətbiq eləmək olar. Onda mən yuxarının da, aşağının da törəməsini alıram. Yuxarının törəməsi eləyir 2x. Aşağıda kök altının törəməsidir deyə 1 bölünsün, 2 kök altında həmin ifadə eləyir. Bir də bu kök altın özündən bir də öz kök altının özündən törəmə tapırıq, o da 1 eləyir. İndi burada həmin bu ifadələr qalxır yuxarı, olur 2x vurulsun, 2 vurulsun, kök altı x çıx 2. Burada da gətirib təzdən 3 yerinə qoyuruq, eləyir 2 vurulsun 3, 2 vurulsun 1. Bu da eləyir 12. İndi bunu başqa cür nəzə eləmək olar. Deməli, aşağıda gördüyümüz bu kəsrin qoşmasına vuracaq hər tərəfi. Yuxarıda alınır x kvadrat çıx 9, x çıx kök 2, yox, kökdə x çıx 2, plus 1-ə vuracaq hər tərəfi. Aşağın da yuxarın da hər tərəfi vuranda, niyə belə yazır bu? Deməli, indi aşağıda görürəm ki, a çıx b, a plus b ifadəsi var. Bu, bizə kvadratlar fərqini verir. Kök altı x çıx 2-nin kvadratı ilə özüdür. 1-in kvadratı da 1-dir. Yuxarıda da x kvadrat çıx 9-u, x kvadrat çıx 3-ün kvadratı kimi yazıram. Yəni, x çıx 3, x plus 3 kimi. Bir də bu, vurduğum həmin bu ifadə. İndi bu, aşağı x çıx 3 deməkdir. X çıx 3-lə ixtisar gedir, qalır x üstə gələk 3, vurulsun. Kök altı x çıx 2, plus 1. İndi 3-ü gətirib burada yerinə qoyuram. 6 vurulsun, 1 plus 1. Bu da eləyir yenidən 12. Hər iki variantdə imza bağlanır. Bəli. Gözəl izah. Maraqlı bir limit sual edir. Bu suallar tez-tez blokda qarşılarına çıxır. Baxaq bu suala. Deməli, bu sualda ümumiyyətlə, törəmənin həndəsi mənasında bu funksiyanın qrafikidir. Bu da ona toxunandır. Bizim düsturumuz var, f törəmə x0 bərabərdir nəyə? K düsturu. Bəli, bir də tangensiyalı bərabərdir. Yəni, bunun mənası o deməkdir ki, funksiyanın x0 nöqtəsindəki törəməsi bərabərdir. Həmin funksiyaya toxunan düz xəttin bucaq əmsalına və yaxud da həmin o düz xəttin x oxunu müsbət istiqaməti ilə əmələ gətirdiyi bucağın tangensinə bərabərdir.
Yəni bizdə burdan f törəmə x0-ı soruşursa elə k-nı tapmaq kifayətdir. K da dedi ki, həmin o toxunanın bucaq əmsalıdır. Bu da funksiya dərsindən öyrənmişik ki, deməli, düz xəttin y oxunu kəsdiyi nöqtəsinə b deyilir. B-miz mənfi 2-dir. Y bərabər kx plus b düsturunda gətiririk. B-ni yerinə nə yazırıq? Mənfi 2. Və bu x-i kəsdiyi nöqtə 4 nöqtəsidir. Bu x-i kəsdiyi nöqtədə y-də 0 olduğuna görə, bu 4 0-ı da gətirib yerinə yoxsa, y-in yerinə 0, x-in yerinə 4 yazsaq, 4k minus 2. Buradan da 4k bərabər 2, k da bərabər 2-də 1. K 2-də 1 isə bizdən də f törəmə x 0 soruşur, o da k-ya bərabər olduğuna görə, deməli bizim cavabımız nə olacaq? 2-də 1. Bax, bu da şagirdlərə çətin gələ bilir, amma çox sadə bir sual. Buyur. Dediyək, həm də tangens alfaya bərabərdir. Bu alfa, həm bu qarşıdakı alfaya da bərabərdir. Ya tangens... Bəli, tamamilə doğrudur. 2-nin 4-ə nisbət edir. Tamamilə doğrudur. Yəni, burada düzdür. Tangens alfaya bərabərdir. Alfa, qarşılıqlı bucaq alfa. Mənfi 2, yəni burdan bura məsafə 2-dir. Məsafə 4-dür. Tangens alfa bərabərdir. Qarşıdakı katetin, bizki katetə nisbətdir. Bir soqtadır, getdi. Gələnləri, ümumiyyətlə, videoları ikili çəkək. Məncə, belə daha maraqlıdır. Mən sənə söz atım, sən mənə söz. Maraqlı videolar inşallah şagirdlərin qarşısına gələcək. Buyur, bu sualı izah elə. Deməli, bu sualda belə bir inteqral verib. Bu inteqralı birbaşa belə tapmaq olmaz. Ona görə bu kəsri sadələşdirmək lazımdır. Bu kəsirdə sinus 2x və kosinus 2x açıram. Deməli, inteqral 1 bölü 3-dən bölü 2-yə. 1 çıxılsın. Sinus 2x-in yerinə 2 sinus x, kosinus x yazıram. Kosinus 2x-in yerinə də, burada sinusla ifadə eləməyə çalışıram bunu. Yazıram, 1 çıxılsın 2 sinus kvadratı x. Aşağıda da sinus x, kosinus x qalır. Gəlib buradan yazsam, də 1 bölü 3, 1 bölü 2. Bu 1 çıxılsın 2 sinus x, kosinus x. Bu mənfini bu mötərizəyə vururam. Mənfi 1 üstə gələk 2 sinus kvadrat x eləyir. Aşağıda da olduğu kimi qalır sinus x kosinus x çıxılsın. İndi burada müsbət 1, mənfi 1 islah edir. Yuxarıdan hər iki tərəfdən 2 sinusu çıxardıram. 2 sinus x-i çıxardıram. Burada qalır bir dənə sinus x. Burada qalır mənfi kosinus x. Aşağıdakı ifadədə sinus x, kosinus x idi. Bunlar ixtisar gedir. Qalır sadəcə inteqralda pi bölü 3-dən pi bölü 2-yə 2 sinus x dx. İndi burada sinus inteqral törəmənin tərsidir. Fikirləşirik ki, nəyin törəməsi 2 sinus x edir. Bu törəmədə 1-2 sabit qarşıya çıxa bilir də. 2-ni qarşıya atıram. Pi bölü 3-dən pi bölü 2-yə. Qalır burada bir dənə sinus x. Mənfi kosinusun törəməsi sinus x eləyir. Çünki kosinusun üçün mənfisiniz. Onda burada necə yazıram? 2 vurulsun. Mənfi kosinus. Amma mənfi kosinusun qiymətləri də pi bölü 3-dən pi bölü 2-yə. Y çatmalardan yazın. Şifahi hesabla yazın. Şifahi, hə. 2 vurulsun. Deməli, mənfi kosinus bir dəfə pi bölü 2 qiymətini yerinə qoyuram x-in yerinə. Kosinus 90-da nə alır? 0 alır elə. Burada yazıram 0 çıxılsın. Mənfi kosinus pi bölü 2 yerinə qoyanda 2-də 1 alır. Mənfi mənfiyə dəyir, olur müsbət 2-də 1. 2 vurulsun 2-də 1, bu deyilir 1. Bəli, tamamilə doğrudur. Yəni, artıq ehtiyac yoxdur izaha, hər şey aydındır. Sinus 2x-in, kosinus 2x-in açılışı 1 getdi orada, şöqdar getdi. Deməli, bizdən soruşur ki, təyin oblası. Ümumiyyətlə, uşaqlar bilməlidirlər ki, y bərabərdir logarifma a əsasdan x funksiyasında. Bu, a logarifmanın əsasıdır. X da logarifmanın altındakı ifadədir. Bunların hər biri müsbətdir. Birinci onu bilməlidirlər. Yəni, logarifmanın əsası da, logarifmanın altındakı ifadə də müsbətdir. Orada mənfi söhbət gedə bilməz. Logarifmanın əsası 1 də ola bilməz. Yəni, 1 olsa o mənasız olar. Bu, amma 1 ola bilir. Yəni, bu şərtlərdə hər ikisi 0-dan böyük olmalıdır, bir də əsas 1-dən fərqli olmalıdır. Həmin qaydanı burada tətbiq edirik. Yəni, burada x-3 də böyük 0 olmalıdır.
7x çıxılsın, x kvadrat da böyük 0 olmalıdır. Digər tərəfdən x minus 3 nə olmalıdır? Fərqli 1. Bunların üçünü kəsişdirəcəyik. Bunu sağa atsam və yaxud da mənfiyə vursam, mənfiyə vuranda olacaq x kvadrat minus 7x, mənfiyə vurduğuma görə işarə dəyişdi. X-i də çıxardanda x minus 7, kiçik 0. İnterval çəkəndə 0 ilə 7, plus, minus, plus. Bu da oldu 0-7 arasındır. Bu tapdıq. Burada x böyükdür 3-də. Bunu da tapdıq. İnterval çəksəm, 0 ilə 7 aralığı budur. 0 ilə 7 aralığı. 3-dən böylər. Budur. Bir də 4-dən fərqli olmalıdır. Elə bil ki, üst-üstə düşən aralıq buradır. 3, 4. 3, 4. Birləşsin. 4, 7. 4-ü də alınır. Və salam. Bunun təyin oblası nə oldu? Bu. Qutardı, getdi. Yəni, əsas məsələ, yəni bunu başa düşmək lazımdır ki, əsas da 0-dan böyük olmalıdır, loqaritmin altında 0-dan böyük olmalıdır, əsas da 1-dən fərqli olmalıdır. Belə. Belə bir trigonometriyə aid maraqlı sualdır. Buyur, sən də deməli, burada bu kosinus 40-ı vurub açıram. Kosinus 40 çıxılsın. 2 kosinus 80, kosinus 40. İndi burada bilməli olduğumuz bir düstur var. Kosinusların hasil düsturu. Mən bunları heç vaxt əzbərləmirəm deyə özüm çıxaracağım indi. Deməli, kosinus alfa plus betanın düsturu var ki, bərabərdir kos alfa, kos beta çıxılsın sin alfa, sin beta. Bir də eyni zamanda bunların bir fərq düsturu var. Burada da kos alfa, kos beta üstə gələk sin alfa, sin beta olur. İndi məndə kosinusların hasildir deyə mən həmin bu iki ifadəni tərəf-tərəfə toplayıram, sinuslar gedir. Deməli, kosinus alfa, kosinus beta, iki dənə, bərabər olur. Kosinus alfa plus beta, üstə gəl, kosinus alfa çıx beta. Alfanın yerinə 80, betanın yerinə 20 yazsam, burada olacaq 2 kosinus 80, kosinus 40, bərabər olacaq alfa plus beta 120, bir də alfa çıx betta, yəni 40. Bilinsinə, elə biz bunu tapdıq da. Gətirib həmin bu ifadədə yerinə qoyuram. Kosinus 40 çıxılsın həmin bu ifadə. Çıx kos 120, bu müsbət, bu mənfiyə dəyər olur, çıx kosinus 40. Kosinus 40-lar ixtisar gedir, mənfi kosinus 120 qalır. Bu 120-ni də necə tapmaq olar? Mənfi kosinus 180 çıxılsın, 60 kimi yazmaq olar 120-ni. Kosinusda ikinci rübdə bildiyimiz kimi mənfidir. Ona görə özündə də bir mənfi var. Eləyir kosinus 60. Kosinus 60-da da 2-də 1 alır. Bəli, gözəl, gözəl. Yəni, düsturu əzbərləməmək də, yəni, düsturu əzbərləyin, yazarı əzbərlən. Düsturu bilmirsənsə, problem yoxdur. Bu, fundamental düsturları bilmək lazımdır. Bunları biləndən sonra toplursan, o çıxır. Qutardı, getdi. Belə əziz şagirdlər. Başından nömrə düşür. Həmişə problem yaşayır. Deməli, əziz şagirdlər, belə bir maraqlı video idi. Yəni, qəşək suallar idi. Yəni, bir-bə-bir imtihanda düşə bilər bu suallar. Bənzərlər təbii ki. Aktual suallar idi. Bunu izahını verdik. Yəni, çalışacaq tez-tez bu şəkildə izahlar verək. Mənim fikrimcə, hər kimizin izah xoşunuza gəldi. Kommentdə onu qeyd edərsiniz. Belə, növbəti videolarda görüşənə dər. Sağ olun, salamat qalın. Sən də sağ olun. Sağ olun. Sağ olun. Söpəşin.